Səbail rayon polis idarəsi Milli Məclisin deputatı Ramil Həsən Onu müşahidə edən şəxslər və vəkillər kolleqiyasının rəyəsət heyətinin üzvü Muxtar Mustafaev arasında 27 iyun səhər saatlarında Bakıdakı Four Seasons otelində baş vermiş çəkişmə barədə araşdırma aparıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin rəhbəri Ehsan Zahidov haqqındaa bildirib ki, araşdırma nəticəsində həmin çəkişmədə 10 nəfərin iştiraki müəyyən olunub. Onların hamısı Səbail rayon polis idarəsinə dəvət olunublar. Araşdırma nəticəsində müəyyən olunub ki, otelin foyesində sözlü mübahisə baş verib. An ancaq Milli Məclisin deputatı Ramil Həsən karantin rejiminin tələblərini pozub və qapalı məkanda tibbi maskadan istifadə etməyib. Bununla bağlı Millət Vəkili İnzibati Xətalar Məcəlləsinin 211-ci maddəsi üzrə cərimələnib. Vəkil Muxtar Mustafaevə isə xəbərdarlıq edilib.